Azərbaycan geosiyasi bir tələnin astanasında. Quzey Azərbaycan Cümhuriyyəti hökumətinə uyarı. Yazarı Aydın Maralanlı. Düzənləyən və səsləndirən Türk məqalələr. Dinləmə sürəci 5 dəqiqə. İran İslam Cümhuriyyəti hakimiyyətə gəldiyi ilk günlərdən başlanaraq, Pəhləvi rejimi kimi Fars olmayan millətlərin varlıq gerçəkliyini danmaq siyasətini yürütməyə başladı. Bu hakimiyyət təkcə bu millətlərin milli hüquqlarını tanımadı deyil, üstəlik öz anayasasında dil və uyğarlaş, yəni mədəni hüquqlara işarə edən məhdud maddələri də faktiki olaraq həyata keçirmədi. Toplumun çoxmillətli gerçəkliyini qəbul etmək əvəzinə, İranda hakimiyyət quruluşu təkmillətli və mərkəzçi bir yanaşmaya söykəndi və hər bir qarşı duran səsi repressiya, yəni bastırmaqla, dustaq və asma kəsməklə susturmağa çalışdı. Belə siyasətin nəticəsi aydın idi. Təkcə Fars olmayan millətlər deyil, Fars toplumundakı özgürlük istəyənlərin böyük bir hissəsi də bu sistemə qarşı durdular. Bugün isə iç böhranların və dışarı baskıların ən yüksək həddə çatdığı bir şəraitdə, özəlliklə də xarici hücumlar nəticəsində ölkə rəhbərinin və bir sıra yüksək rütbəli hərbi başqanların öldürülməsi fonunda, hakimiyyət içində dağılma qorxusunun açıq əlamətləri görünməkdədir. İllər boyu danmaq və repressiya üzərində qurulmuş bir hakimiyyət yaxşı bilir ki, toplumun bir çoxu daha onunla deyil. Bununla belə, bu gərginliyin içində Güney Azərbaycan Milli Hərəkatı üçün həyati önəm daşıyan başqa bir məsələ də vardır. Bu da illərdir bölgədə həyata keçirilməyə çalışılan geosiyasi layihələrdir. Bu layihələrdən biri də bəzi bölgəsəl və uluslararası güclər tərəfindən dəstəklənən Böyük Kürdistan planıdır. Heç bir şübhə yoxdur ki, Kürd milləti də ayrıca millətlər kimi siyasi, mədəni və yurttaş hüquqlarından yararlanmaq haqqı vardır. Ancaq belə layihələrin həyata keçirilməsi dışarı güclərin geosiyasi planları ilə bağlandıqda və hətta Güney Azərbaycanın bəzi torpaqlarının bu layihələrə daxil edilməsi kimi iddialar ortaya çıxdıqda, məsələ artıq təkcə bir millətin hüquqları çərçivəsində qalmır. Bu, bölgədə geniş etnik və ərazi münaqişələrinə səbəb ola biləcək bir layihəyə çevrilir. Özəlliklə də bəzi silahlı qrupların bu amacları zorakılıq və terror yolu ilə həyata keçirməyə çalışması narahatlıqları daha da artırır. Son olaylar və İsrail ilə Amerikanın hərbi yürüşləri də bu narahatlıqları gücləndirmişdir. Belə bir şəraitdə bəzi siyasi dairələrin öz planlarını həyata keçirmək üçün Kürd silahlı qrupları, bəzi Bəluc qüvvələri, ərəb qrupları və hətta xalq mücahidləri təşkilatını sahə qüvvələri kimi istifadə etmək istədikləri barədə səslər eşidilir. Bu layihələrə daha çox legitimlik yaxud məşruiyyət qazandırmaq üçün Azərbaycanlıların da bu gedişata girişməsi cəhdləri görünür. Yalnız bu çərçivədə Azərbaycan Milli Hərəkatının bəzi çevrələrində belə layihələrlə bəlli uyğunlaşma meyillərinin ortaya çıxdığı və hətta Quzey Azərbaycan Cümhuriyyətinin ordusunun Araz çayının güneyində ola biləsi qarşılaşmalara cəlb olunması yönündə səylərin olduğu görünür. Bölgəsəl liderlər arasında baş verən bəzi görüşlər və təmaslar, o cümlədən Benyamin Netanyahu, Barzani və İlham Əliyev arasında aparılan müzakirələr də bu kontekstdə təhlil edilə bilər. Amma əsas sual budur. Quzey Azərbaycan Cümhuriyyətinin ordusunun belə bir senariyə daxil olması doğrudanmı Azərbaycan millətinin xeyrinə ola bilərmi? Gerçəklik budur ki, Azərbaycanın Arazın güneyində birbaşa savaşa girməsi, milli arzuların reallaşması üçün bir fürsət yaratmaqdan daha çox, hər iki Azərbaycan üçün böyük bir geosiyasi fəlakətə çevrilə bilər. Belə bir savaş təkcə geniş dağıntılara və Arazın hər iki tayında çox sayda Azərbaycanlının ölümünə səbəb olmaz, üstəlik xarici layihələrin uğursuzluğa uğraması və ya yarımçıq qalması halında Azərbaycanlılar arasında dərin və qanlı bir uçurum yarada bilər. Bu da yalnız Azərbaycanın tarixi düşmənlərinin arzuladığı bir nəticədir. Belə həssas bir dönəmdə Azərbaycan Cümhuriyyətinin hökumətinin məsuliyyəti olduqca ağırdır. Bu ölkə son 30 il ərzində bölgəsəl baskılara baxmayaraq dövlət quruculuğu, daxili stabillik və işğal altındakı torpaqlarının bir hissəsini geri qaytarmaq sahəsində önəmli uğurlar əldə etmişdir. Bu uğurları bölgədən qıraqda hazırlanmış geosiyasi macəralar naminə riskə atmaqsa, bərpası mümkün olmayan nəticələrə səbəb ola bilər.